Demək, gözəl insanlar, Ağasəf əmi ilə təsadüfən rastlaşdıq bu Herba Medikal Tibb Mərkəzində, burada, həyətində. Əmimiz mədə xərçəngindən sağalıb. Əmi, buyur, danış. Necə oldu? Nə neçə sistemi deyirsən əlinə keçdi? Valla uzun müddət əziyyət çəkdim. Mədə 2005-ci ildə tutdu məni. Uzun müddət əziyyət çəkdim. Hara getdim? O Koreyan tibb mərkəzi vardı Funkulyorun yanında. Orada getdim. Bir diaqnoz qoya bilmədilər. Obşim amma Sumqayıtda diaqnoz qoydular ki, mədə xərçəngidir. Yəni buradan su da keçirdə bilmirdim. Da mədənin başından uda bilmirdim. Təsadüfdən Ərşad Azimzadənin kitabı düşdü əlimə. Təsadüfdən. Möcüzəsiz möcüzə kitabı düşdü əlimə. Getdim onu oxudum. Oxuyandan sonra özümə söz verdim ki, bu kitabın dediyinə əməl eləyəcəm. Buna kimi kitabı oxumamışdım, amma eşidirdim ki, deyirlər bir nəfər gedib çöldə qoyunlarla otlayıb sağalıb. Düzü da belə sözləri eşitmişdim. Ha, elə, elə. Həmin gündən uje həkim dalı ilə getmədim. Ancaq oturdum sırf o kitabın dediyi kimi getdim özümə paduşka düzəltdim gər ağacından, tut ağacından. Sonra üstünə onu saldım. Oturdum özümə taxt aldım. Oturdum həmin pəhrizə. Qidalanmaya, nə bilim mən o isti soğuk Su terapiyası. su prosesini, o hamam Ha, isti su, su ha. terapiyası. Ondan sonra qara qarağatın çayın bu gün də içirəm onu mən. Yəni əmimiz inşallah ki sağalıb. Məndə isə məndə kütlə böyük olduğu üçün ağciyərin arasında mən məcbur ximiya terapiya və bu sağlam həyat tərzini yaşayaraq mən də sağaldım. Allah hər birimizə can sağlığı versin. Əmimizə də can sağlığı. Mən yəni 2005-ci ildə 50 kilo çəkim qalmışdı. O vəziyyətə düşmüşdüm. Uje yeməkliyirdim, oğluma girib gəzdirirlər. İndi bu gün sağlığınıza 70 yaşım var. Əmimiz maşallah canavar kimi. İndi o mən amma onu da deyim ki, mən 2005-də yaxın görmədə problemim oldu mənim. Lupa açqı verdilər mənə axır, ən axırı. Sonra düzəldim. İnşallah. Sonra o Nişinin kitabına əməl eləyəndən sonra düzəldim, açqın zadı atdım. Bu yaxında indi məndə uzaq görmədə problem yaranır. İndi uje o turba Turba idmanı eləyirsən. Turba deyəm, idmanı eləyirəm gündəlik. Eləyirəm turba idmanı, durub səhər-səhər 3 kilometr yer maşınla ölçmüşəm evimizin yanında. 3 kilometrə hər səhər bax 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 belə yeni Tam düz, addımlarla tam. gedirəm. Tam düz. 3 kilometrdə axşam gedirəm, görürəm fərq yaranır. Düzdür, düzdür. Görməmdə də fərq Sən yaranır. inşallah o turba idmanı elə yürüşü elə bir də gündə hər gün bir stakan kök soku iç. Sən 5 kilometr uzaqdan gələn insanı inşallah zaman gələcək, dəqiq görəcəksən. Kök soxu. Kök soku, bəli, kök. Eləmi? Yer kökü. Hə. Bu qədər kifayətdir. Allah can sağlığı versin əmimizə də. Allah bütün xəstələrə şəfa versin Bütün inşallah. xəstələrə şəfa arzulayıram, amma hər bir xəstənin sağlamlığı özünün əlində. Öz əlimizdə. İnsan o halda sağalır ki, özü özünün həkimi Bəli, olanda hər zaman. özü özünün Bu qədər. həkim olanda insan sağalır. Oldu. Mən bacanlı bir insan kimi bəzi halda mən bəzi adamların yanında danışıram belə. Deyirlər ki, bu kişinin ağlı qaçıbdı. Amma ağlından... Şəfa bitkilərdə. Bəli, bəli. Şəfa bitkilərdə. Bu günlərimdə mən o pəhrizə bir 40-50% əməl eləyirəm. Düzü. Hə, düz. 40-50% sırf əməl eləyə bilmirəm. Amma çalışıram, yeməkləri qarışdırmıram. Mən 2005-ci ildə o kitabı oxuyanda siqaretlə arağı bir gündə atdım. Bir il idi mən kravatımın yanında Aşıq Əhliman var. Hamı tanıyır bunu. Aşıq Əhlimanın qardaşı Mövlüd doktor, ucardı həkim idi o. Allah Bir razı il olsun. mənə bir il mənə axıran oldu. Başa düşdüm. Gəlib səhərə qədər yeyib içirdi kravatımın yanında. O gedən kimi elə bilirdim ki, öləcəm. Bax, Mən elə də bil- yaşamışam o şeyləri. Ölümlə üz-üzə qalmışam. Ay sağ ol. Bax ölümlə üz-üzə qaldım. Axırda o kitab düşdü əlimə. Həkimdən imtina elədim. Dedim həkim daha sən də gəl. Sonra mən özümü sağaldandan sonra həkim məndən imdad istədi. Əllərə əsirdim onu bax bax belə belə. Görürsüz, bu elə bir xəstəlikdir ki, o alim olsa, professor olsa, o yad törəmələr gələndə o insan aciz qalır. Vallahi ki, aciz qalır. Bəli. Ha bax əllər əsirdi, o məndən imdad istədi. Dedim ki, sən siqaretlə arağı tərk etməsən, düzəlməyəcəksən. Dedi, yox, mən onun ikisini mən siqaretlə arağı ikisini bir stolda oturub çörək yediyimiz yerdə atdım. O mənə dedi ki, yox, Abbas abi, ikisini də birdən atma, sən ölərsən. Ay dedim, sənə yalvarıram neçə vaxtdır. Mən iynə vur canım qurtarsın da ağrı, oynaqlar ağrıyır. Hər yerim ağrıyır. Nə zülm çəkirdim. Ona yalvarırdım ki, həkim, iynə vur canım qurtarsın da mənim, ölüm gedim. Deyir ki, yox, mən həkim andımı pozamam. Bəs əmi, artıq 5 dəqiqədə Allah sənə can sağlığı versin. Çünki Sağ ol. insanlar xoşdan bir uzun videoya baxmağı ancaq deyir qısa çək, qısa çək. Bəli, bəli. Biz də fikrimizi çatdırmaq üçün biraz ətraflı deməliyik ki, insanlar başa düşsünlər. Allah həmizə can sağlığı versin. Sağ ol. Allah Allah bu hamıya can sağlığı Allah bu versin. dünyada və axirətdə hər birimizə yardım eləsin inşallah. Amin.